Bir çox marketlərdə hədiyyəli məhsullar silsiləsinə rast gəlmişik. Hədiyyəli məhsul dedikdə bir-birinə bağlanıb, özünüz belə zəncirvari şəkildə bağlanıb bizə təqdim olunan məhsullardır. Əlbəttə ki, bu bir marketinq gedişidir və əksər hallarda vaxtının keçməyinə az qalmış məhsulların bu cür satışını həyata keçirirlər. Amma bu təkcə bir tendensiya halını almaqla bitmir. Bu həm də bazara dik deyilir və artıq satışçılar məcburdular ki, nəyisə, nəyəsə qoşsunlar. Hətta misal üçün bu yaxınlarda marketlərin birində çox məşhur bir içki ilə xiyarı bərabər bağlayıb satırdılarsa, deməli bu məsələdə artıq sözün əsl mənasında şitinin şorunu çıxarmışıq. Ümumiyyətlə keyfiyyətli məhsulun bir bitmə tarixi var, bir istifadə tarixi var və əlbəttə ki, bu bitərsə o bazardan, marketdən çıxarılmalıdır. Amma bir-birinə bağlayıb alırsınız. Bir düşünürsüzmü? Əgər bunun bitmə müddətinə 3 gün qalıbsa, siz 3 gün ərzində qiymətinin fərqinə varmadan bu məhsulun hamısını istifadə edə biləcəksinizmi? Əlbəttə ki, yox. Onun yarısı ə, əgər əlbəttə siz vaxtı keçmiş məhsul almağa üstünlük istifadə etmək üstünlük verisə, o başqa məsələ. Bu sizin bir hobbinizdirsə, bu da bir başqa məsələ. Amma sağlam yanaşsaq, siz bunu sona qədər əlbəttə ki, istifadə edə bilməyəcəksiniz və faktiki olaraq yarısını atacaqsınız. O zaman niyə ələbə ödəniş eləməli və yaxud da niyə bizə lazım olmayan məhsulu da qoşub bir-birinə satılır. Ümumiyyətlə qoşub satmaq anlayışı nə vaxta qədər davam edəcək? Və bu kampaniyalar çərçivəsində nə təqdim olunur? Etiraf edirəki, yaxşı keyfiyyətli məhsulu alanda. Məsəl üçün, heç ət seçib alanda görürsüzmü? ətin üstündə nə isə hədiyyə kampaniyası verilsin. Və ya o da yaxşı keyfiyyətli başqa bir məhsulu alanda görürsüzmü bazarda, onun da üstündə nə isə kampaniya şəklində verilsin. Məsələn, xatırlamıram. Harda ə, az alınan yaxud da vaxtı bitməyə hazır olan məhsul varsa, bax bu kampaniya şəklində bizə təqdim olunur. Biz isə kör-körənə qiymətin ə, sehrinə düşüb bunu alırıq. Aldığımız nədir? Nə dərəcədə keyfiyyətlidir? Ümumiyyətlə marketlərdə, böyük marketlərdə də bu tendensiya artıq ə, əsas diktə edici obrazdır. Ümum etl marketlərlə bağlı ayrıca bir mövzunu işləmək lazımdır. Çünki marketlərin oyunbazlıqları artıq sözün əsl mənasında həddini aşır və istehsalçılara qarşı məhsul istehsalçılarına qarşı amansız bir münasibət var. Girişdə pul, məhsula görə pul, yerləşməyə görə pul və bu nəticə əlbəttə ilə bizim cibimizə təsir eləyir. Qiymətlər ona görə tez-tez dəyişir. Ona görə həm də dəyişir ki, marketlər istehsalçılara qarşı münasibətdə çox ciddi bir qəsdə durublar və hər market müdiri ayrıca paket istəyir. Hətta ayrıca şöbələrdə işləyən satıcılar və yaxud da şöbə müdürü vəzifələrini daşıyan insanlar belə hörmət müqabilində hansısa məsulu daha yaxşı yerdə yerləşdirmək qərarına gəlir. Bu bu hörmətlərin hamısı bizim cibimizdən gəlir. Qiymət artımının həm də kökündə duranlardan biri də budur və bu ciddi bir məsələdir. Amma təəssüf ki, Azərbaycanda marketlərin işinin tənzimlənməsi, marketlərlə istehsalçılar arasında münasibətlər sisteminin qurulması qanunvericilikdə təsbit olunmayıbdı. Bundan bağlı xüsusi bir qanun yoxdur və qanunvericidə nəzərdə tutulan məsələlər yoxdur. Yəngi Milli Məclisinizdə bu məsələ müzakirə olunar və bu bir qanun şəklini alır. Marketlərin bax bu özbaşınalığı bizim cibimizi talan etməklə nəticələnir. Təəssüflə bunu qeyd etmək lazımdır və bu məhsulun üzərinə məhsul satmaq anlayışı artıq yenə təkrirlədim, adi bir trenddən keçib diqqətə çevrilibdi. Hansı şirkət ki, məhsulun üstünə məhsul qoymursa, o şirkətə biraz xor baxırlar və bazarda da düşünürlər ki, bu niyə belə kampaniya eləmir. Bir daha təkrirlədim, keyfiyyəti yerində olan, bitmə vaxtına nəzarət edən şirkət niyə öz məhsulunun başqa bir məhsulunu birləşdirib satmalıdır. Hansı zərurətdən doğur? Əgər sağlam düşünsək, sağlam baxsaq bu zərurət deyil, bizi aldatmağın başqa yoludur. Biz niyə aldanmağa imkan veririk? Marketlər özləri üçün bir e, marketinq edişi gedib, bizdə endirim var, bizdə birini alırsan, biri də üzərində verilir kimi aldadıcı ifadələrlə bizim üçün nə isə qurmaq istəyirlərsə yekündə yenə cibimizə girirlər. Hələ üstəlik sağlamlığımıza da ziyan vururlar. Ona görə də biraz bu məsələdə ayıq olmaq lazımdır və o endirim kampaniyalarında da, hədiyyəli kampaniyalarda da çox diqqətli olmaq lazımdır. Həttən ziyada təhlükəli məqamlar var çünki heç kim hədiyyəni elə-belə vermir. Məşhur deyim var. Pulsuz pendir ancaq siçan tələsində olar. Çalışaq tələyə düşməyək.